Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Azərbaycanda koronavirus infeksiyasına 242 yeni yoluxma faktı qeydə alınıb, 392 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan OXU24 köma verilən məlumata görə analiz nümunələri müsbət çıxan 5 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 333.559 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 323.198 nəfər müalicə olunaraq sağalıb, 4.896 nəfər vəfat edib. 5.465 nəfər aktiv xəstə sayını təşkil edib. Koronavirus infeksiyasına yoluxması faktı sürətlə azalır. Prezident İlham Əliyev Ağdam Sənaye Parkının yaradılması haqqında fərman imzalayıb. OXU24 gün xəbər verir ki, fərmanda deyilir. Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinin milli iqtisadiyyata sürətli inteqrasiyasının təmini, dayanıqlı inkişafı, eləcə də layiqli yaşayış şəraitinə nail olunması üçün geniş miqyaslı quruculuq və bərpa işləri həyata keçirilir. İşğaldan azad edilmiş ərazilərdə quruculuq və abadlıq işlərinin uğurla həyata keçirilməsi, eləcə də əhalinin dayanıqlı məskunlaşmasının təmin edilməsi məqsədi ilə rəqabət qabiliyyətli və dayanıqlı iqtisadiyyatın formalaşdırılması, bu sahədə dövlət özəl tərəfdaşlığının inkişafı və zəruri stimulların tətbiqi xüsusi əhəmiyyət kəsb edir. Region iqtisadiyyatının ölkənin uzun müddətli sosial iqtisadi inkişaf istiqamətlərinə və milli prioritetlərə uyğun dinamik şaxəli inkişaf etdirilməsi məqsədi ilə müasir və effektiv istehsal, ticarət və xidmət infrastrukturu yaradılmalı, zəruri təşviq mexanizmləri hazırlanmalı və sahibkarlıq mühitinin yaxşılaşdırılması üçün əlverişli şərait yaradılmalıdır.